Premier Liqada yaranan fasilədən istifadə edən cənublular Neftçi ilə baş tutacaq çətin ev oyununun hazırlıqlarına ayın 14-dən başlayıb. Futbolçular baş məşqçi Yunis Hüseynovun rəhbərliyi ilə ilkin olaraq fiziki təlim keçir. Növbəti günlərdə isə taktiki hazırlıqlar olacaq. Komandanın indi əsas çətinliyi heyətlə bağlıdır. Skarlataka və Rasim Ramaldanovun zədəli olması komandanın işini bir qədər də çətinə salıb. Əlaçsız qalan baş məşqçi əvəzedici heyətdən əsas komandaya futbolçu dəvət edib. Deyim sizə ki, nəsə bu bir dəqiqə çempionluq oynayırıq və yaxud ikinci yer oynayırıq, o biraz düz alınmaz. Ona görə ki, heyətimiz çox gəncdir. Amma ona baxmayaraq, elə eləməliyik ki, yəni ki, qışa qədər biz heç olmasa liderlərdən geri qalmayaq. Qış fasiləsində komandanın transfer hədəflərindən danışan baş məşqçi bildirir ki, hazırda bütün mövqelərə futbolçu lazımdır. Hər bir mövqeyə futbolçu lazımdır. Yəni ki, bizim komandamızda əgər kömək eləyəsi bir futbolçu varsa, onun fərqi yoxdur, zaşnikdimi, pozaşnikdimi, hücumçudur. Hər bir mövqeyə oyuncu götürə bilərik. Amma özünü yaxşı tərəfdən göstərən bir futbolçu. Amma sırf bu dəqiqəni hal-hazırda bilirsiniz ki, bizim əsas hücumçumuz yoxdur. Hücumçu olsa daha yaxşı olar. Qeyd edək ki, hazırda Xəzər Lənkəran 12 xalla turnir cədvəlinin 7-ci pilləsində qərarlaşıb. Elnur Ələkbərov, Elnur Abdullayev, Lənkəran.